Sabah xeyir olsun əziz tamaşaçılarımız. Ailənizin xəzərində yeni həftədən həkimlər yenidən iş başındadır. Bu gün də bir-birindən maraqlı mövzularımız olacaq. Bu həftədə sizin tibbi biliklərinizi artıracağıq. Sağlamlığımız mövzusunda gözü açıq olmağa çağıracağıq ki, bir problemlə qarşılaşdığımız zaman ən azından doğru ünvana müraciət edə biləcəyimiz ünvanları ən əsası tanıyaq və doğru ünvanlara müraciət edib sağlamlığımıza qovuşaq. Təbii ki, çalışaq ki, xəstələnməyək, amma bir problem varsa belə zamanında doğru ünvana müraciət edək. Və mən sizə əlaqə nömrəmizi xatırlatmaq istəyirəm. 012 404 3115 bizim studiyamızın əlaqə nömrəsidir və həkim alt xətt işi Instagram səhifəsi də aktivdirsin. Suallarınızı gözləyirəm, çünki bugün bir-birinə maraqlı qonaqlarımız, çox aktual mövzularımız ətrafında söhbətlərimiz olacaq. Hələ ilk qonağımızla biz virus hepatitlərindən danışacağıq. Sizin də belə probleminiz varsa və yaxud bu mövzuda suallarınız varsa, buyurun. Həm Instagram səhifəmiz, həm də əlaqə nömrəmiz aktivdir. Suallarınızı həkimimizə ünvanlaya bilərsiniz. İlk öncə isə istəyirəm sizə bizim baş sponsorumuz haqqında məlumat verim. Verilişimizin baş sponsoru Neo Bionasit həbləridir. Bildiyimiz kimi insanların 60%-i daim mədə turşuluğu, yanığı, qıcqırma kimi hallardan əziyyət çəkir. Artıq bu simptomlardan tez, effektiv və ən əsası tam təhlükəsiz xilas olmaq üçün İtaliya istehsalı olan 100% təbii Neo Bionasit həbləri sizin köməyinizə çatacaq. Neo Bionasit həbləri İtaliyanın Avoca farmasevtik şirkəti tərəfindən ən son innovativ texnologiya əsasında istehsal olunur və artıq uzun müddətdir ki, Avropa praktikasında geniş istifadə olunur. Digər preparatlardan fərqli olaraq Neo Bionasit həbləri tərkibindəki şəfalı dərman bitkiləri və təbii minerallar sayəsində qida borusu və mədədə qıcqırma, ağrı və yanğı kimi əlamətlərə qarşı tez, effektiv və davamlı müalicəvi təsir göstərir. Neo Bionasit çeynəmək üçün həblər şəklində buraxılır və gündə 3-4 dəfə yeməkdən sonra hər dəfə bir həb ağızda yaxşıca çeynənilərək udulur. Neo Bionasit həbləri 100% təbii glütensiz olduğundan, hətta hamiləlik və laktasiya dövründə də rahatlıqla istifadə oluna bilər. Neo Bionasit həblərini istənilən apteklərdən rahatlıqla əldə edə bilərsiniz və təbii ki, bu bayram günlərindən sonra, təltildəki yeyib içməklərdən sonra mədəmizdəki o turşuluq, yanıq hissi şikayətlərimiz daha çoxalır və məncə hər birimizin çantasında saqqız kimi bir Neo Bionasit həbi olsun ki, bu şikayətlərlə qarşılaşdığımız zaman o məclis burnumuzdan gəlməsin deyə dərhal bir Neo Bionasit həbi çeynirik və bu şikayətlər aradan qalxır. Hələ orada qonaqlardan başqa birində belə bir şikayəti varsa, ona da bu həbdən təklif edə bilərsiniz. Çünki tam təbiidir, zərərsizdir və hətta o qədər zərərsizdir ki, hamiləlik və laktasiya dövründə rahatlıqla istifadə oluna bilər. Və mən istəyirəm sizə sponsorumuz haqqında da məlumat verim. Hər birimizin yaxşı tanıdığı, psixoloji problemimiz uşağımızda olduğu zaman və yaxud nit qüsuru olan uşaqların köməyinə çatan artıq 10 ildən çoxdur ki, fəaliyyət göstərən Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəz bizim verilişimizin sponsoru dəyərli tamaşaçılarımız. Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdə uşaqlarınızın nitq və psixoloji problemlərini aradan qaldıra bilərsiniz. Bu mərkəzdə bir çox yenilik var. Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəz valideynlərin rahatlığını, uşaqların problemlərinin tam təmin olunmasına zəmanət verilir. Əgər uşağınızda kəkələmə problemi varsa, birbaşa Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə müraciət edin. Ən son avadanlıqla uşağınızda bir aya 80%-ə qədər kəkələməyə son qoyulacaq. Əgər uşağınızda eşitmə problemi varsa, bu problemi də aradan qaldırmaq üçün Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdə xüsusi koxlear otaq istifadəyə verilib. Bu otaqda xüsusi səslənmə qurğuları da təchiz olunub ki, bu da uşağın danışmasında böyük rol oynayır. Xəstə uşaqlar üçün valideynlərin zaman məhdudiyyəti nəzərə alaraq günün uzadılmış qruplar təşkil edilir ki, burada uşaqlarla 1-2 saat deyil, gün ərzində iş aparılır ki, bu da gözəl nəticənin təminatı deməkdir və Səlis Danışıq sizə peşəkarları vəd etmir, onları təqdim edir. Ünvan Nərimanov rayonu Fətəlixan Xoyski küçəsi 169A əlaqə nömrələrini isə ekranlarımızda görürsünüz. Təşəkkürlər bizim baş sponsorumuz Neo Bionasit həblərinə və sponsorumuz Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə. Mən istəyirəm qonağımız haqqında məlumat verim, daha sonra onu studiyamıza dəvət edim. Qonağımız mövzumuz hepatitlərdir, virus hepatitləridir. Əlaqə nömrəmiz 012 404 3115-dir. Qonağımız isə İstanbul NS klinikasının gastroenterolog hepatologu doktor Namiq Tağıyevdir. Buyurun doktor. Salam, xoş gəlmişsiniz. Çox xoşdur sizi yenidən studiyamızda görmək. Ümumiyyətlə, yəqin ki, bu bayram günlərindən sonra gastroenterologların
stomatoloqların və diyetoloqların işi çoxalır deyirlər. Amma biz bugün təbii ki vaxtımız qalsa danışacağıq mədə bağırsaq problemləri mövzusunda. Mən istəyirəm daha çox virus hepatitləri mövzusuna toxunaq. Çünki istər bayram günləri olsun, istər digər günlərdə olsun, orqanizmimizin yükü daha çox o filtrə, o qaraciyərə düşür ki, biz onu qorumağı vacib bilirik və gəl elə başlayaq ümumiyyətlə virus hepatitləri nədir və bu haqda ən azı minimum nələri bilməliyik? Hepatit dedikdə qaraciyərin iltihabi bir prosesi başa düşülür. Yəni, qaraciyərin iltihabı. Əgər bu iltihab viruslara bağlıdırsa, viruslar tərəfindən törədilirsə, biz bunlara virus hepatiti deyirik. Virus hepatitləri dedikdə ən çox, yəni 5 virus nəzərə çarpır, 5 virus ağlımıza gəlir. Bu A virusu, C virusu, B virusu, hepatit D virusu və Y virusu. A və Y virusları haqqında qısaca demək istəyirəm ki, oral fekal yolla, yəni ağız və nəcis vasitəsilə yoluxan bir infeksiyadır. Bunların üzərində nə üçün daha çox biz dayanmırıq? Çünki A virusunun və Y virusunun yaratdığı hepatit xronikləşməz, zaman-zaman qaraciyərin xroniki xəstəliyinə və qaraciyər sirrozuna və qaraciyər xərçənginə gətirməz. Onun üçün özünün inkubasiyon bir dönəmi var. O dönəm ərzində heç bir kömək olmadan, heç bir dərman müalicəsi olmadan tamamilə sağalmış olurlar. Lakin çox aktual, hər zaman üzərində dayandığımız C, B, D viruslarıdır. Nəyə görə? Çünki bu viruslar orqanizmdə yaşadığı müddətcə, olduğu müddət ərzində qaraciyərin uzun müddətli xroniki xəstəliyinə, qaraciyərin iltihabına, daha sonra qaraciyər sirrozuna və qaraciyər xərçənginə qədər gətirən bir prosesdir. Bəs mənə maraqlıdır ki, biz necə olur ki, bu virus hepatitlərinə yoluxuruq və yaxud belə deyək, bu yoluxmanın qarşısını necəsə ala bilərikmi? Çünki bu diaqnozu tez-tez eşidirik və çox zaman təsadüfi müayinə nəticəsində meydana gəlir. Hepatitlərin yoluxma mənbəyi, xüsusən hepatit C virusu haqqında mən demək istəyirəm ki, yalnız bu sadə bir yolla, asan bir yolla, təmasla, görüşməklə, yəni deyək ki, valideynin övladını öpməsi nəticəsində, bir evdə yaşamaqla, bir qabdan yemək yeməklə, bir stəkandan su içməklə heç zaman keçməz. Hepatit C-nin keçməsi yalnız qan təmasının olması yolu ilədir. Yəni, hepatit C-li insanın qanı sağlam insanın qanı ilə kontakta olarsa, bu zaman sağlam insanında hepatit C-yə yoluxma ehtimalı yüksəlmiş olur. Yəni, bu anlamda hepatit C daha sərt üzü var. Sərt üzü dedikdə nəyi nəzərdə tuturuq? Hepatit C %80-85 xronikləşən bir infeksiyadır. Yəni, əgər 100 insan hepatit C virusu ilə kontakt olarsa, 80-85 insan mütləq şəkildə bu virusla infekt olacaqdır və qalıcı olacaqdır. Yəni, xronik hepatit C xəstəsi olacaqdır. 15% insan, 15 nəfər və yaxud ən maksimal 20 nəfər isə immunitetin hesabına, insan immunitetinin hesabına bu virusa qalib gələcəkdir və tamamilə sağalmış olacaqdır. Bu anlamda hepatit B virusu daha yumuşaqdır. Yəni, xoş tərəfi nədən ibarətdir? Hepatit C-dən fərqli olaraq, hepatit B virusu 100 insanın qanı ilə təmasda olarsa, əksinə olaraq 80-85 insan sağalacaqdır immunitet hesabına, 15-20 nəfəri isə təəssüflər olsun ki, bu virusla yoluxmuş olacaq və xroniki hepatit B xəstəsinə çevrilir. Yəni, virusla kontakt zamanı C-yə yoluxma riskimiz daha çoxdur. Daha çoxdur, bəli. %80-85-lərə bərabərdir. Lakin bu virusun sərt üzündən biz danışdıq. Virusun klinik əlamətlərindən bir qədər mən xatırlatmaq istəyirəm. Normalda hepatit virusları sıradan bir qrip infeksiyasına bənzər klinik şikayətlər verər. Yəni, ilk dönəmdə bəzən xəstələrdə subfebril bir temperatur ola bilər, bəzən sarılıq ola bilir, %20-25% hallarda. Bu, həmin xəstələrin daha rahat müayinəyə gəlməsinə səbəb olur. Belə desək, daha xoşbəxt insanlardır ki, sarılıq əlamət olur zamanında virus aşkarlanır və bundan sonra diagnostikası və müalicəsi ilə məşğul olunur. Lakin sarılıq əlaməti olmadıqda digər əlamətlər, dediyim kimi, subfebril temperatur, bəzən bu da olmur. Halsızlıq, tərləmə kimi, baş ağrıları, oynaq ağrıları kimi bir əlamətlər ilkin olaraq başlamış olur.
Aydındır. Əziz tamaşaçılarımız, nəzərinizə çatdırım ki, qonağımız İstanbul NS Klinikasının gastroenterolog, hepatolog doktor Namiq Tağıyevdir. Biz virus hepatitlərindən danışırıq. Sizin də suallarınız varsa 012-404-31-15 nömrəsinə zəng edə bilərsiniz və ya həkim alt xətt işi Instagram səhifəsində suallarınızı SMS-lə də yazıb göndərə bilərsiniz. Elə yeri gəlmişkən, doktor, bizim tamaşaçımızın sualı var. Fürsətdən istifadə edib onu istəyirsiz səsləndirim. Lalə xanım yazıb. Salam Tutuq xanım, sualım doktor Namiqə belədir ki, bilmək istəyərdim ki, insan hepatit B daşıyıcısı olanda müalicə olmasına ehtiyac varmı? Yoldaşımda kart test pozitiv, PCR negativ göstərdi. Dedilər ki, heç nə yoxdur səndə. Mən də narahatam, qalmışam. Deyirlər ki, tər tüpürcək vasitəsilə cinsi yolla keçir. Bu doğrudur mu? Hepatit B-nin keçmə yollarına nəzər salsaq, cinsi yolla keçmə ehtimalı %5-dir. Yəni, 100, təcrübələr bunu göstərib ki, 100 ailəli insanlar 20 illik təcrübə nəticəsində görülüb ki, 20 illik ailəlik həyatında cinsi əlaqə vasitəsilə, yəni 100 insandan 100 cütlüklərdən 5-ində keçmə halı baş verir. Tüpürcə vəzisi ifrazı ilə, yəni ağız suyu vasitəsilə, göz suyu vasitəsilə keçmə ehtimalı çox aşağı 1-2-3% arasında olsa belə keçmə riski, keçmə ehtimalı vardır. Hepatit B-nin sağlam daşıyıcılıq dediyimiz və yaxud inaktiv daşıyıcılıq dediyimiz bir mərhələsi vardır. Bu mərhələdə, yəni xüsusi kriterilər vardır. Virusun yükü 2000-in altında olması, qaraciyyər enzimləri, xüsusən alat və asat normalarda olması bizə həmin insanın hepatit B sağlam daşıyıcı dediyimiz mərhələsinə və yaxud inaktiv daşıyıcılıq dediyimiz mərhələsinə uyğun gəlmiş olur. Xanım, əgər doğru xatırlayıramsa, var dedi və virusun kart yükünə... Kart testdə pozitiv çıxıb, PCR-də negativdir. Kart testdə pozitiv çıxıbdır, PCR-də negativdir. Yoldaşında. Yoldaşında. PCR-də negativ çıxması nə etmək lazımdır burada? S antigenini və S antitenini yoxlamaq lazımdır. Əgər S antigeni pozitivdirsə, bu, o deməkdir ki, həmin xəstə hepatit B ilə infeksiya olunmuşdur. Yəni, vardır. PCR analizində virusun yükü iki halda negativ ola bilər. Ya yanaşı D virusu var, çünki B virusu olan insanların %5-ində həm də D virusu olur və D virusu B virusu ilə qidalandığı üçün B virusunun yükü görsənmir. Və yaxud da ki, 300-lərin altında olur normal hallarda, ona görə negativ göstərir. Daha incə analizlər lazımdır. Aydındır. Və Aytəkin xanım telefon xəttindədir, səhv etmirəmsə. Aytəkin xanım, hər vaxtınız xeyir olsun. Salam xanım. Buyurun, sualınızı ünvanlayın, canlı yayındasınız. 2009-cu ildə məndə hamiləyimdə hepatit çıxdı. Və bu hamiləyik dövründə... Hansı hepatit çıxdı sizdə? Müalicə olundum. Şükür, övladımda hepatit çıxmadı. Yəni, qan analizi deyil. Hansı növü, xanım, Aytəkin xanım, hansı növü çıxdı? B, M, C, M, A? C. Bəli. Dedilər ki, mənə daşıyıcıdır. Və müəyyən bir uşaq dünyaya gələndən sonra uşağın da qan analizini verdim. Dedilər ki, yox, uşaqda heç bir yəni virusu yoxdur. Müəyyən bir vaxta qədər müalicə aldım, sonra müalicələrimi diyandırdım. Ümumiyyətlə, bunun fəsadları ola bilərmək mənə gələcəkdə. Yoxsa elə hər il boyunca mən müalicə olunmalıyam. Aydındır mı sual? Aydındır, təşəkkür edirik, maraqlı sualdır. 2009-cu ildə qeyd edim ki, hepatit C virusu aşkarlanıb hamiləlikdə. Hamiləliyini sonlandırıbdır, uşaqda analizlər veribdir, hepatit C virusu yoxdur. Zatən, yəni, hamiləlik dövründə hepatit C ilə analarda övlada keçmə riski çox aşağıdır, 3-5%-dir. Xoşbəxtlikdən, yəni, uşaqda artıq yoxdur. Xanımın özünə gəlincə, dünyada hepatit C virusunun qəbul olunmuş preparatları var, antiviral dediyimiz preparatlar var. Və bu virusun yükünə görə və virusun genotipinə görə, virusun 6 genotipi var, hər genotipinin özünün xüsusi dərman kombinasiyaları var. Xanımın dediyi kimi, mən ildə bir dəfə müalicə alıram və yaxud 2 ildə bir dəfə müalicə alıram. Bu müalicələr tamamilə yanlış bir müalicələrdir. Bəzi qeyri-ixtisas kollegalarımızın hepatoprotektorlar kimi adlandırdıqları preparatlarla müalicələr alırlar. Heç bir effekti yoxdur və bu işlə heç bir aidiyyatı yoxdur. Xanıma deyəcəyim nədir? Hepatit C virusu müalicə olunmazsa zamanla, zamanı kimsə nə qədər olduğunu 5 ilə də ola bilər, 10 ilə də ola bilər, 20 ilə də ola bilər. Hepatit C virusu
müalicə olunmazsa mütləq bir gün qaraciyər sirrozu ilə qarşı-qarşıya qalacaqdır. Amma bugün hepatit C virusunun tam müalicəsi var. 100% müalicəsi var. 3 aylıq, yəni 3 ay dediyimiz 28 həftə ərzində tamamilə virus sıfırlanır və normal həyatına davam edir. Daha bu təhlükə ilə bir daha qarşı-qarşıya qalır. Məncə də xanım ildə bir dəfə, ikidən bir o xərclədiyi vəsaiti toplayıb, bir dəfəlik bu problemdən müalicə olsa daha məqsədə uyğundur. Aha. Bəs az öncəki bizim tamaşaçımızla bağlı, xanım özü ilə bağlı soruşurdu ki, nə etsəm yaxşı olar da. Burada mənə maraqlıdır ki, bugün bu xanımın deyək ki, yoldaşında varsa, daşıyıcısa və ya xəstədirsə, hər nəyəsə də özünü sığortalamaq üçün peyvənd etməsi nə qədər dərəcədə məqsədə uyğun olar? Biz hər zaman bunu söylüyürük. Hepatit B ailədə bir nəfərdə varsa, istər atada, anada və yaxud kimdə olursa olsun, ailənin digər üzvləri çox az maliyyatı olan bir analiz verərək hepatit B-si var mı, yoxdur mu? Öncə onu biləcəyik. Bundan sonra yoxdursa, 3 dəfə olmaq şərti ilə 0-1-6-cı aylarda hepatit B-nin peyvəndini vurmaqla 5-10 il ərzində bu virusa yaxalanmaq şansından canını qutarmış olur. Yəni, tam garantili şəkildə qorunmuş olur. Yəni, xanımla yoldaşından, nə deyək, ağız suyu vasitəsilə, göz suyu vasitəsilə və yaxud cinsi ilişkə vasitəsilə heç zaman keçməz. Amma yenə də özünü sığortalamaq üçün? Mütləq şəkildə peyvənd olunması lazımdır. Aydındır. Əziz tamaşaçılarımız, qeyd edim ki, biz bugün virus hepatitlərindən danışırıq. Qonağımız İstanbul NS Klinikasının gastroenterolog-hepatoloqu Dr. Namiq Tağıyevdir. Sizin də suallarınız varsa 012-404-31-15 nömrəsinə zəng edə bilərsiniz və ya həkim alt xət işi Instagram səhifəsində suallarınızı SMS-lə ünvanlaya bilərsiniz. Zahar bəy telefon xəttindədir. Zahar bəy, hər vaxtınız xeyir olsun. Alo. Zahar müəllim. Salam xanım. Hər vaxtınız xeyir olsun. Buyurun, canlı yayımdasınız, sualınızı ünvanlayın. Bu həkimə sualım vardı ki. Buyurun. Bu elə bir hepatit C var idi bizdə. Onu elə bir ki, təsadüfən bildiyi, onu elə bir bütün müalicələrdə cepak deyildi, nə deyildi, onların hamısından keçmişik, müalicə almışıq. Nə müalicəsi almışsınız? Bir ildir ki, neçə dəfə elə bir ki, PCR-s verirəm, onlarda negativ çıxır. Zahar bəy, aldığınız müalicə haqqında qısaca məlumat verə bilərsinizmə bizə? Dərmanların adını söyləmədən, sadəcə molekul. Yox, dərmanlar tabletkalar idi də. Aha, aydındır mı? Tabletka idi, 3 aylıq kurs idi. Anladığım qədər PCR analizində virusun yükü, deyirsiz, təyin olunmur, negativdir. Düzdür mü? PCR-də 2 dəfə negativ çıxıb. 2 dəfə negativ çıxıb, amma ifa vasitəsilə, test kart vasitəsilə sizdə hepatit var deyirlər. Doğru mu başa düşdük? Yoxdur da. Yəni, sadəcə olaraq mən 3-4 dəfə də vermişəm o PCR-dən. Kəmiyyətdir, yoxsa keyfiyyətdir belədə, yəni bütün sənətlər var. Onlar da negativ görsədir məndə. Sualınız nədir indi, Zahar müəllim? Sualım o ki, yəni o qayda bilir, yoxsa yox. Aydındır, təşəkkür edirik. Bir ildir də məndə, yəni yoxlanır. Bir ildir, aha, aydındır, təşəkkür edirik. Buyurun, doktor. Yəni, preparatların residiv vermə, yəni müalicə olunub PCR analizində negativləşməsi, xüsusi son illərdə olan antivirallarla yenidən qayıtması çox aşağı bir ehtimal faiz var. Bir il əgər üzərindən keçibsə və dəfələrlə 2-3 dəfə PCR analizi veribsə, negativdirsə, artıq burada qorxacaq bir durum yoxdur. Negativdir və tamamilə zəng edən tamaşaçımız sağalmışdır. Bəs belə ola bilərmi ki, negativ alıb 2-3 il hər şey qaydasında da artıq sağalmışam deyir və yenidən yoluxur o virusa? Bəli. Belə bir ehtimal var. Yenidən başqa bir insandan yoluxma hər zaman. Yəni, deyək ki, sağalır, növbəti bir aydan sonra həmin virusla qarşı-qarşıya gələrsə, yenidən xəstələnmə ehtimalı təbii ki, vardır. Aydındır. Əziz tamaşaçılarımız, biz virus hepatitlərindən danışırıq. Əlaqə nömrəmiz 012-404-31-15. Instagram səhifəmizin ünvanı isə həkim alt xət işidir. Qonağımız isə İstanbul NS Klinikasının gastroenterolog-hepatoloq Dr. Namiq Tağıyevdir. Buyurun, sizin də suallarınız varsa ünvanlayın. Doktor, gəlin biraz da diaqnostikasından danışaq virus hepatitlərin. Belə deyək, kimlər risk qrupundadır? Bu ilk sualım olacaq sizə, biraz geniş cavablandıraq. Bir də deyək ki, biz az öncə ALT-AST-dən danışdıq. Hər ALT-AST-si yüksək çıxan, deyək ki, hansısa bir başqa bir məsələ ilə bağlı müayənəyə gedən insan virus hepatitlərini yoxlatdırmalıdırmı? Yoxsa burada necədir yanaşma? Əgər ALT-AST yüksəkliyi hər hansı bir insanda və yaxud insanlarda varsa,
ultrasəs müayinəsi, digər analizlərlə yanaşı, mütləq hepatit B-ni, C-ni, A-ni mütləq yoxlaması lazımdır. Hı-hı. Çünki dediyim kimi biz bunu təsadüfi müayinələrdə rastlanırıq. ALT, AST yüksəkliyi də böyük əksəriyyət hallarda virusa bağlı olaraq yüksəlmiş olur. Hı-hı. Yəni yoxlamaqda bir protokola uyğun olaraq ALT, AST yüksəkliyi olan insanlar hepatit viruslarını yoxlamalıdırlar. Hı-hı. Bu mütləq bir mənalı şəkildə. Bəs deyək ki, kart testlə aşkar olunubsa, daha sonraki müayinələr nədən ibarət olmalıdır? Əgər hepatit C-də vəziyyət belədir, əgər kart test vasitəsilə müəyyən olunubsa, bundan sonraki etap İFA analizində biz yoxlayırıq. Anti-HCV dediyimiz, yəni hepatit C virusu əleyhinə olan antigen, ki biz bunu tibdə yalancı antigen adlandırırıq, bu pozitiv olur. Bu virusun pozitiv olması, bəzən insanlarımız çox təşvişə düşürlər ki, anti-HCV pozitivdir İFA vasitəsilə və çox təşvişə düşürlər, stres keçirirlər. Buradan həmin insanlara söyləmək istəyirəm ki, anti-HCV-nin pozitiv olması hələ həmin insanın xəstə olması demək deyildir. Verilişimizin əvvəlində mən xatırlatdım ki, 100 insanla 15-i sağalır. Həmin 100 insanla 15-i ki sağalır, onlarda belə anti-HCV pozitiv olur. Virusun yükü negativ olur, ancaq anti-HCV pozitiv olur. Burada nə etmək lazımdır? Anti-HCV pozitivliyi olan insanlarda növbəti etapda PCR analizi vasitəsilə virusun yükünü, kəmiyyətini yoxlayırıq. Bu kəmiyyət negativdirsə, bu insan sağlamdır, pozitivdirsə, xəstədir anlamına gəlir və bundan sonra müalicə almaq istəyən insanlarda hepatit C virusunun genotipi təyin olunur və həmin genotipə uyğun da müalicə taktikası seçilmiş olur. Aydındır. Əziz tamaşaçılarımız, siz də bizim söhbətimizə qoşulmaq istəyirsinizsə 012-404-3115 nömrəsinə zəng edin və ya həkim alt xətt işi Instagram səhifəsinin suallarınızı SMS vasitəsilə ünvanlaya bilərsiniz. Və bir tamaşaçımız da yazıb ki, məndə hamiləlik vaxtı hepatit aşkar olunub, bəziləri deyir hamiləlik C hepatiti aşkar olunub, bəziləri deyir hamiləliyi dayandırın, bəziləri deyir müalicə olunmaq lazımdır. Hamiləlik vaxtı müalicə nə qədər düzgündür? Hepatit C ilə infeksiya olunmuş hamilə qadınlar haqqında söylədiklərim onlara aiddir. Əgər hamilə qadında hepatit C aşkarlanıbsa, bir mənalı şəkildə müalicə etmək olmaz. Çünki o anda qəbul olunan antivirallar dölə, yəni yan təsirləri həddindən artıq böyükdür. Bu zaman yəni, burada, ümumiyyətlə, hamilənin heç bir trimestrində mi olmaz? Çünki bəzilərdə 3 ay olmaz. Heç bir trimestrində hepatit olmaz. Hepatit C-də heç bir trimestrində olmaz. Hepatit B-də olar, o başqa bir mövzudur. Hepatit C-də isə heç bir trimestrdə bu preparatı kəsinliklə qəbul etmək olmaz. Burada qərar verən insan həmin hamilə qadın və ailəsidir. Əgər yox hamiləliyi biz pozulsun tərəfində deyirik. Lakin nələri göz önündə almaları lazımdır? Virus aktivləşə bilər, qaraciyər sirrozuna qısa bir müddətdə gətirib çıxara bilər və dünyaya gələn uşaq hepatit C virusu ilə yoluxa bilər doğum anında. İstər təbii doğuş vasitəsilə, istər kesəriyyə kəsiyi vasitəsilə olsun. Əgər bu riskləri göz önündə alırlarsa, o zaman hamiləliyini sonlandıra bilər. Yox, biz bunları göz önünə almaq istəmiriksə, yəni belə deyək, abort məsələsini önləyirlərsə, o zaman uşaq dayandırılır. Bu məsələ dayandırılır, xanım qısa bir müddətdə, 3 ay ərzində antivirallarla müalicə alır, tamamilə sağalır, ondan sonra növbəti hamiləlik haqqında planlaşdıra bilər. Təşəkkür edirik. Şəfqə xanım telefon xəttindədir. Şəfqə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun, canlı yayındasınız. Salamlayıram. Mən Namik Həkmət sualım. Buyurun. Mənim 24 yaşında qızım var. Onun qabırğa hissələrində səpkilər var, qara ləkələr. Neçə illərdir müalicələr gedirsə də yenə o ləkələr qalır. Nəyin əsasında olar qadan alım? Aha, aydındır, təşəkkür edirik. Bəzən olur ki, insanın üzündə və ya harasınızı biraz ləkə görən kim deyər ki, yəqin qaraciyərində problem var, qaraciyərini yoxlatdır. Bu ləkələr və qaraciyər çox maraqlı bu mövzudur. Bu ləkələr və qaraciyər mövzusunun arasında ciddi bir əlaqə yoxdur. Yalnız sirrozlu xəstələrdə, dekompensa sirrozlu olan xəstələrdə, xüsusi damar ulducuqları dediyimiz bir halları biz görmüş oluruq. Ya burada artıq sağlam bir insanda bunu görmək mümkün deyildir. Ona görə də çox doğru olar ki,
hanım öz kızını yani dəri zöhrəvi mütəxəssisinə göstərmiş olsun. Böyük ehtimal problem oradadır. Aydındır. Və daha bir tamaşaçımız sual verir ki, Salam Tutuq hanım, mən hepatit B olmuşam 2006-cı ildə. Bilmək istərdim, hepatit B və C ya da A tez ölmək riskimiz varmı? İraq olsun. Həftən deyir, nə ölmək salmışsınız, kvartalın axırıdır. Çox, İnşallah çox olmaz. Elə bir riskimiz hər birimizin var. Yolda gedəndə də maşın vurub ölə bilərik. Yəni, bədbinliyə qapanmayın məncə. Hər bir xəstəliyin şükür Allaha tibb inkişaf edib gözəl müalicələri var. Yenə də sizin fikrinizi araq bu haqda. Bəzən insanlarımız bu sıralamanı hepatit A, B, C, D, Y. Düşünürlər ki, A daha yüngül formadır, C daha ağırdır, B ondan ağırdır. Heç bir əlaqəsi yoxdur. Hepatit A və Y-nin dediyim kimi xüsusi bu müalicəyə ehtiyacı yoxdur. Yalnız çox nadir hallarda fulminant qaraciyər çatışmamazlığına gətirilə bilər ki, orada müdaxilə etmək lazımdır. Hepatit C-yə gəlincə, hepatit C-nin 100% müalicəsi var qısa bir müddətdə. Hepatit B-yə gəlincə, hepatit B-də bəzi dönəmlər müalicə istəməz. Hər 6 aydan bir müalicə istəməz dediyimiz immun klirens və sağlam daşıyıcılıq və yaxud inaktiv daşıyıcılıq dediyimiz mərhələlər müalicə istəməz. Digər mərhələlər isə yəni gündəlik bir tabletka içməklə virusu qanda, yəni daha asan başa düşüləcək dildə desək, yatmış vəziyyətdə, donmuş vəziyyətə salar və həmin virus qaraciyərə zədələyici təsir göstərməz. Aydındır. Bizim səhv etmirəmsə son 2 dəqiqəmiz var. Mən qısaca daha bir sualı ünvanlayayım sizə. Fatih yazıb bizə. Salam Tutuq xanım, həkimə sualım var. Mən 2014-cü ildə hamilə vaxtı bütün yoxlamalardan keçmişdim. Heç bir problem çıxmamışdı. Amma keysəriyə əməliyyatına gedəndə analiz götürdülər. Analizdə hepatit B çıxıb. Dedilər, amma mən onlardan analiz cavabını alanda hepatit C yazmışdılar. Sonra mən 10 yerdə analiz verdim, yüklənməsini verdim, heç nə çıxmasın. Bu ildə hamilə oldum, analiz verdim, yenə heç nə çıxmadı. Bu necə ola bilər ki, əməliyyata gedəndə çıxır, sonra yox? Bəzən belə xəstələrimiz olur. Test kart vasitəsilə analiz verilir və hepatit B pozitiv çıxır. Yəni, hər zaman bu pozitivlik dediyim kimi özünü göstərməz. İFA vasitəsilə və yaxud irəli PCR analizlərində B virusunun antigenlərinə, antitelinə baxdıqda, virusun yükünə baxdıqda məlum olur ki, kartestin göstərdiyi pozitivlik əslində doğru deyilmiş. Belə bir yanlışlıqlar test kart vasitəsilə ola bilər və o laboratoriyanın və laborant həkimin səhvi deyildir. Deyildir. Çünki xanım mesajının davamını göndərir. Bir həkimə getdim, o dedi ki, virus sizə düşüb çıxıb. Elə bir şey olurmu? Belədir. Bir hepatit B virusu insan orqanizminə düşər və 6 aylıq bir dönəm var. Həmin dönəmdən sonra təkrar analiz veririk. Əgər S antigeni itib, yerində S antiteli yaranmış olarsa, bu zaman digər biz Y antigenlərinə də baxaraq buna əsaslanıb deyirik ki, bəli, bu virusla kontakta olub insan 6 ay dönəm keçib, yəni kəskin dönəmi keçib, xroniki dönəmə keçmədən orqanizmin daxili müqaviməti, immuniteti hesabına sağalır. Belə hal təbii ki, baş verir və mən öncədən də qeyd etdim ki, hepatit B ilə yoluxan 100 insandan 80-85-i sağalar. Bu, həmin sağalmadır. 10-15 nəfəri, 20 nəfər isə xəstələnər. Yəni, virusa yoluxub, orqanizm öz gücü hesabını bu vəziyyətdən çıxıb. Bəli, tamamilə sağalıbdır. Yəni, belə hallar baş verir. Ona görə də artıq bəsdir. Bütün laboratoriyaların planını doldurdunuz. Daha analiz verməyin, pullarınızı xərcləməyin. Siz xəstə deyilsiniz, xəstə sayılmırsınız. Hörmətli bizim tamaşaçımız Fatih xanım yazmışdı bizə. Digər SMS-lərimiz də var, amma bizim zamanımız bitti. Mən sizdən çox xahiş edirəm. Bizim Instagram səhifəmizə daxil olub, bizim dəyərli tamaşaçılarımızın suallarını cavablandırasınız və köməkçilərinizdən xahiş edin, bunu etsinlər, bizə yardım etsinlər. Sizə isə təşəkkür edirəm. Çox şad oldum sizi yenidən studiyamızda görməyə. İnşallah yenidən görüşərik. Allah sizi zaman eləsin. Sağ olun. Və sizin də nəzərinizə çatdırım ki, qonağımız İstanbul NS Klinikasının gastroenterolog, hepatologu doktor Namiq Tağıyevdir. Tağıyev idi. Və sizin də bu probleminiz varsa, belə bir suallarınız varsa, bugün məlum oldu ki, bu problemlə bağlı kifayət qədər suallarımız var, qaranlıq qalan məqamlar var, mütləq müraciət edin İstanbul NS Klinikasına. Baş sponsorumuz isə Neobionasit həbləridir. Bildiyimiz kimi, insanların 60%-i daim mədə turşuluğu, yanığı, qıcqırma kimi hallardan əziyyət çəkir. Bu kimi hallar insanların normal həyatına mənfi təsir edir. Bu səbəbdən də onlar daim bu simptomlara qarşı mübarizə aparmağa çalışırlar.
Təəssüf ki, mübarizə çox zaman effektiv olmur. Artıq bu simptomlardan tez, effektiv və ən əsası tam təhlükəsiz ixilas olmaq üçün İtaliya istehsalı olan 100% təbii niyobiyonəsi təbləri sizin köməyinizə çatacaq. Təbii ki, bir şikayətimiz olanda biz bir həb qəbul edirik bu şikayətləri aradan qaldırmaq üçün. Amma həm zaman biraz bizdə şübhə qalır ki, Görəsən, bu dərman mənim digər orqanlarıma mənfi təsir göstərərmi? Görəsən, uzun müddət istifadə etdiyim zaman bir problem yaradarmı? Görəsən, hamiləlikdə istifadə etmək olarmı? Uşağa süd verirəm, amma mədəmdə qıcqırma var. Görəsən, bu zaman içmək olarmı? Yəni, niyobiyonəsi təblərinin üstünlüyü də məhz bundan ibarətdir ki, tam təbii olduğu üçün heç bir əks göstərişi yoxdur və hətta 100% glütensiz olduğundan hətta hamiləlik və laktasiya dövründə də biz hər zaman deyirik ki, ən məhsuliyyətli dönəm bu dönəmdə. Əgər bu dönəmdə də istifadəsinə icazə varsa, o zaman demək ki, doğrudan da zərərsiz və hər birimizin mədə turşuluğu, yanğı, qıcqırma hallarında köməyimizə çata biləcək bir həbdir və qeyd edim ki, niyobiyonəsit həbləri İtaliyanın Abaca farmasevtik şirkəti tərəfindən ən son innovativ texnologiya əsasında istehsal olunur və artıq uzun müddətdir ki, Avropa praktikasında geniş istifadə olunur. Niyobiyonəsin tərkibində iki aktiv kompleks var, polipratik və flavonoid kompleksi. Bu komplekslar qida borusu və mədənin seliki qirşasını qoruyaraq, seliki qirşanın bərpa edici qabiliyyətini artırır. Və beləliklə biz bilirik ki, bu refluks xəstəliyi olanlar, davamlı olaraq qıcqırmadan, yanmadan əziyyət çəkən insanlarda gələcəkdə mədə xərçəngi riski də artır. Və beləliklə siz mədənin seliki qirşasını qoruyaraq, bilavasitə mən düşünürəm ki, niyobiyonəsin təbləri, mən indi bu haqda şirkətin nümayəndələrindən məlumat istəyəcəm. Demək ki, biz xərçəngin yaranma riskini də azaltmış oluruq, deyə düşünürəm. Niyobiyonəsi çeynəmək üçün həblər şəklində buraxılır. Gündə 3-4 dəfə yeməkdən sonra hər dəfə bir həb olmaqla ağızda yaxşıca çeynənilərək udulur. Daha sonra da Aytutu xanım və həkim işi Allah sizdən razı olsun ki, bu həbi bizə tövsiyə etdiniz, deyirsiniz. Bizə də təşəkkür mesajı yazmağı unutmayın və niyobiyonəsi təblərini istənilən apteklərdən rahatlıqla əldə edə bilərsiniz. Təşəkkürlər bizim baş sponsorumuz niyobiyonəsi təbləri. Və mən keçid alıram bizim sponsorumuz haqqında məlumata verişimizin sponsoru Sərlis Danışıq Logopedik və Psixoloji Mərkəzdir. Əziz valideynlər, övladınız Sərlis danışa bilmir, kəkəliyir. O zaman Sərlis Danışıq Logopedik Mərkəzinin rəhbəri Xavər Abdullayeva kəkələmə probleminin həlli üçün Azərbaycanda ilk logopedik aparatla müalicə üsulu təqdim edir. Xaricdən gətirilmiş abiliton logopedik trenajorla aparılan müalicə nəticəsində qısa müddətdə nitqdəki qüsur kəkələmə aradan qalxır. Övladlarınızın gələcəyini Səlis nitq və sağlam ruhla başladın. Bunun üçün də Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzə müraciət edin. Çünki artıq 10 ildən artıqdır ki, bizim xalqımızın xidmətindədir. İstər psixoloji problemi olan uşaqlara, istər nitqində qüsur olan uşaqlara, istərsə də eşitmə problemi olan uşaqlar üçün çox gözəl şərait var və qeyd edim ki, mərkəzdə günü uzadılmış qruplar da fəaliyyət göstərir ki, burada sizin övladlarınızdan 1-2 saat deyil, gün boyunca iş aparır ki, bu da gözəl nəticəyə təminat verir və valideynlərin də təbii ki, işini asanlaşdırır. Və mən istəyirəm növbəti